Bismillahirrahmanirrahim. Bir əhvalat var. Bəlkə də eşitmişsiniz. Bir gün Həzrət Yusuf əleyhissalam gördü ki, mələk Cəbrail əleyhissalam dilənçilik edən bir cavan oğlana baxıb gülür. Soruşdu ki, Cənab-ı Cəbrail, bu cavanın dilənçiliyinə niyə gülürsən? Cəbrail əleyhissalam dedi ki, mən bu cavanın dilənçiliyinə gülmürəm. Sən bilirsən bu kimdir? Həzrəti Yusuf əleyhissalam dedi, yox, bilmirəm. Dedi, bu sənin adını paça çıxardan, adını ləkədən qoruyan həmin körpə uşaqdır. Züleyxa səni qovanda, sən köynəyin cırıldı arxadan, bu uşaq beşikdə ikən şəhadət verdi. Dedi ki, əgər Yusufin köynəyi arxadan cırılıbsa, deməli Yusuf iffətlidir, pakdır, təmizdir, böhtən atılıb ona. O, bu sözlərdən, bu çirkinliklərdən, nöqsanlardan uzaqdır. Yusuf əleyhissalam təəccübləndi, dedi ki, bəs niyə bu günə qalıb, niyə dilənçilik eləyir? Əmr elədi, o cavanı evlə təmin elədilər, pulla təmin elədilər, işlə təmin elədilər, ona Misrin ən gözəl qızını aldı, evləndirdi. Bu zaman Cəbrail əleyhissalam yenə güldü. Yusuf əleyhissalam soruşdu, Cənab-ı Cəbrail, indi niyə gülürsən? Cəbrail əleyhissalam dedi ki, bu cavan körpə ikən ixtiyarı özündə olmadığı halda, iradəsi özündə olmadığı halda Allah tərəfindən vadar edildi ki, sənin adını təmizə çıxarmaq üçün, sənin adını ucaltmaq üçün şəhadət versin. Öz ixtiyarında deyildi, öz seçimi deyildi. Buna rəğmən sənin adını təmizə çıxaran bu uşağın, bu gəncin həyatını dəyişdin, nələr verdin ona? İndi bax gör, əgər sən bəndə olaraq öz ixtiyarınla Allahın adını təmizə çıxarsan, Subhanallah desən, bunu yaşatsan, bunu həyatınla, əməlinlə sübut edirsən ki, Allah nöqsanlardan uzaqdır, pakdır, təmizdir. Gör Allah sənə nələr verər. Əhvalat burada bitir, amma mənim sözüm bitmir. Əzizlər, biz nə qədər Subhanallah demişik, nə qədər Allahın adını paça çıxarmışıq. Niyə Allah bizi qaldırmır lazım yerlərə? Ona görə ki, xarab edirik. Ona görə ki, o Subhanallahları öz çirkin əməllərimizlə zay edirik. O gənc zay etmirdi. Biz bir yandan Allahın adını paça çıxarırıq, Subhanallah deyirik. O biri tərəfdən işimiz gətirməyən kimi, işimiz dolaşan kimi deyirik ki, Allah bunu niyə mənə edir? Yəni, bir yandan deyirik ki, Yusufdə günah yoxdur, digər yandan deyirik ki, Yusufdə günah var. Əgər biz də o gənc kimi Yusufin adını paça çıxarsaq, öz Yusufimizin, Rəbbimizin adını paça çıxarsaq, o Subhanallahı həyatımızla sübut etirsək, Allah bizə elə şeylər verər ki, heç kəsə o qədər mükafat verməyib. Allah amanında qalın.